anadı bu Zehra ər balalarına, səfa bu eşkinə tarixlər yazan anadı. Necə anadı bu Zehra ər balalarına, səfa bu eşkinə tarixlər yazan anadı. Aliyevinde fakat 9 yıl gelin oldu. Gelin bir günde olan kavmadı keman anadı. Ne kız çocuk diye bilmem, ne bir gelin geldi. Ürəkdə həzrəti qəbrə gedən hamın ağladı. Ey vay Zəhra-yı məni. Hatiyyəm əzərdin, soymaram Alican, Hüseynimə ağlamaqdan qoymaram. Bir olmuş məsləmişəm, sinəm gəlinəm, sarəm olsa küllərim. Düşmənin yarıcan zəmanı güldürməsin. Nəyim olsa oğucan əlizan evdə tək izlər çıram Zeynəb evdə qanlı çöğəm. Dur əyağda dur siqarı al ələ, misli xeybər sar bu şəhrə əlivəl vələm. Əhsə Fərhad çox əsər etdi bu sözlər Heydərəm, zavrı etdi xunidir gözdən yerəm, saçdı qəlbi zavrına qəm kirini, qeyzilən aldı ələ şəmşirini. Sürətilən istədi evdən çıxa, düşməni Quran evi yeksər yıxa, əzmədən vəqtə o şahin sözcan, pəxş olub soğut ediləngi yazan. Ta müəzzin eşq yari bəslədi, əşhədü ənnə Muhammed səs. Muhammed vali, əşhədü ənnə Muhammed Rasulullah. Vurdum yara dilimden, yoxdur tutan əlim. Öttüm məni xəcalət külzardan gülümden. Dünya nəbi cəfasən, əli əyləşir kənar qəbr Fadimədə zəmzəm. Hayaliye hayaman Fatimiyem ben gedirem salamam. Çok ağlayı beni kalbime ot kalama. Menden sonra bazım kızın getir evime niye? Rəhməliyə bərcə bu dört balam. Ya Hüseyin. Şayət əz mühmələm farzı zəbanda əcdə bacım, Səlmanı farzı miyə məşğulü nəmadı şəb budəm, didəm dələ şəbəd dərəm rəxəyə با سرعت میزنم. رفتم بجد در منفل باب که خزدی دیدم حسن گریه کنون سلمان بیا مادرمون از دنیا رفت سلمان جا نه نه ملدی آتمیه.
şadaratıl yakın sen gezetin sayıl olamın al mağrugatı bilgat al madhulatı bilgat korkratayla Resul-i Zahra